İFO Xəbər kanalımıza xoş gəlmisiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Rusiya Prezidenti Vladimir Putin ilə Fransa Prezidenti Emmanuel Macronun telefon söhbətinin detalları açıqlanıb. Kremlin rəsmi saytında verilən məlumata görə Putin deyib ki, ABŞ və NATO Moskvaya cavablarında Rusiyanın əsas tələblərini görməzliyə qoyublar. O əlavə edib ki, Moskvaya cavabda Rusiyanın NATO-nun şərqə doğru genişlənməməsinə, Rusiya ilə sərhəddə zərbə silahlarının yerləşdirilməməsinə və hərbi potensialın və infrastrukturun 1997-ci ildəki həcmə endirilməsinə dair təkliflərini nəzərə alınmayıb. 1997-ci ildə Polşa, Çexiya, Macaristan, Bulqaristan, Latviya, Litva, Estoniya, Rumıniya, Slovakiya, Sloveniya, Xorvatiya, Montenegro və Şimali Makedoniya hələ NATO üzvü deyildirlər. Rusiya prezidenti qeyd edib ki, Rusiya Moskvanın aldığı cavabı diqqətlə öyrənəcək və bundan sonra özünün gələcək hərəkətlərini müəyyənləşdirəcək. Xatırladaq ki, Rusiya ABŞ və NATO-ya sözü gedən tələbləri hələ ötən il təqdim edib. ABŞ və NATO bildirmişdilər ki, bu təkliflərin arasında icrası mümkün olmayanlar var. Bunlardan biri də məsələn, NATO-ya yeni üzvlərin qəbul edilməməsi tələbidir. Buna baxmayaraq tərəflər danışıqları davam etdirmək barədə razılığa gəlmişdilər. Vaşinqton Moskvaya cavabının ictimaiyyət üçün açıqlanmamasını istəmişdi. Lakin The New York Times qəzeti cavablarla tanış olduğunu iddia edir. Qəzet yazır ki, cavab məktubunda ABŞ Rusiya ilə qarşılıqlı qaydada hərbi manevrlərin ixtisar olunması və raket və nüvə silahlarının məhdudlaşdırılması sahəsində müzakirəyə hazır olduğunu bildirib. Birləşmiş Ştatlar bir daha Rusiyanı Ukrayna ilə sərhədlərdən qoşunlarını geri çəkməyə çağırıb. ABŞ-ın Moskvadakı səfiri John Sullivan yanvarın 28-sində deyib ki, Vaşinqton indi Ukrayna böhranından çıxmaq üçün diplomatik yolla bağlı yazılı təkliflərinin cavabını gözləyir. O, Amerika və Rusiya diplomatlarının bundan sonra görüşəcəyinə ümidini bildirib. Sullivan diplomatiyanın irəliyə yeganə yol olduğunu desə də, bunun yalnız Rusiya Ukrayna ilə sərhəddən qüvvələrini çəkəcəyi halda mümkün olduğunu söyləyib, silahı masanın üstünə qoyaraq sülhə gəlirsinizsə, bu təhdid yaradır, deyə Sullivan onlayn briefingdə vurğulayıb. Yanvarın 28-sində erməni ordusu yaranmasının 30 illiyini qeyd etdi. Erməni ordusunun rəsmilərdən demək olar ki, heç kim təbrik etməyib. Erməni ordusunun yubileyi tədbiri belə keçirilməyib. Erməni siyasətçi Edgar Qazaryan erməni ordusunu dünyanın ən məzlum ordusu adlandırıb. 44 günlük müharibədə ordunu tamamilə darmadağın etdilər. Ordu deyilən bir məfhum qalmadı. İndi orduya rəhbərlik edən Surin Papikyan ordunun tamamilə yox olmasını həyata keçirdir. 30 illik yubileyini kimlər təbrik etdi? Təbrik edənlərin siyasına baxanda anlamaq olur ki, Nikol Paşinyan hökumətinə ordu lazım deyil. Ermənistan hakimiyyətinin ordunu alçaltmaq, ordumuzdakı rolunu və əhəmiyyətini ləkələməmək üçün hansı cinayətkar davranışa əl atdığını göstərir. Prezident Armen Sarkisyan ordunun 30 illiyinə bir neçə gün qalmış ölkədən qaçaraq istifa verdiyini açıqladı. Başnazir Nikol Paşinyan xəstə olduğunu elan etdi. Heç bir tədbirdə iştirak etmədi, ordunu rəsmi təbrik etmədi. Ermənistan Müdafiə Naziri Suren Papikyan ordunu təbrik etmədi. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah Rəisi ordusunun 30 il ilə bağlı təbrik ünvanlamadı. Ermənistanın baş nazirinə tabi olan 3 qurumun rəhbərlərindən heç biri, nə Ermənistan polisi rəisi Vahə Qazaryan, nə Milli Təhlükəsizlik Xidmətinin direktoru Armen Abazyan, nə də Dövlət Nəzarəti Xidmətinin rəhbəri Ramasnos Petrusyan bu münasibətlə mesaj göndərmədilər. Heç bir hərbiçi, müharibə iştirakçısı təltif edilməyib, heç kimə hərbi rütbə verilməyib, deyə Edgar Qazaryan yazıb. Ermənistan məhvə doğru gedir, acınacaqlı durumdayıq. Bunu Ermənistanda keçirilən sorğu zamanı ermənilər yerli mediaya bildirib. Kütləvi işsizlik və minimum yaşayış səviyyəsi. Məhz bu səbəbdən də ermənilər ölkəni tərk edir. Sorğu zamanı ermənilər əsasən yaşamağın çətinliyindən gələylənib. Pensiya və maaşların çox aşağı olduğunu deyiblər. Qeyd edək ki, erməni mətbuatına görə ötən il 46.900-dən çox vətəndaş ölkələrini tərk edərək Rusiyaya üz tutub və vətəndaşlığı qəbul edib.
Qırğızistan Tacikistanla sərhəddə yerləşdirdiyi əlavə hərbiçilərini və texnikasını çıxarıb. Bu barədə Tacikistan sənəd xidmətindən məlumat verilib. Qırğızistan tərəfi artıq sərhəd xəttindən daimi dislokasiya məntəqələrinə əlavə qüvvə və vasitələrin çıxarılmasını başa çatdırıb deyə məlumatda bildirilib. Hazırda dövlət sərhədinin Qırğızistan-Tacikistan hissəsində vəziyyət sabit olaraq qiymətləndirilir. Vurğulanıb ki, yanvarın 29-da sərhəddə baş verən insidentlə bağlı iki ölkə nümayəndələrinin növbəti görüşü olub, tərəflər sərhədlərin delimitasiya və demarkasiyası üzrə komissiyanın işini bərpa etməyə barədə razılığa gəliblər. Qeyd edək ki, yanvarın 28-də tərəflər arasında atışma olmuşdu. İncidentə səbəb Qırğızistanın İsfana və Batken şəhərlərini birləşdirən avtomobil yolunu Tacik hərbiçilərinin bağlaması olub. Dörd günlük Qarabağ müharibəsi zamanı Ermənistan hərbiçiləri Bakıya ən azı bir ədəd İskəndər SS-26 ballisti raket atıb. Bu barədə tanınmış Amerikalı siyasi icmalçı Mike Doran Azərbaycan Diplomatik Akademiyasının jurnalında dərc olunan məqaləsində yazıb. O xatırladıb ki, Ermənistanın strateji silah arsenalına Moskvanın nəzarət etdiyini xatırladıb. Yəni, ermənilər İskəndər SS-26-nı müstəqil şəkildə istifadə edə bilməzlər. Ola bilsin, Rus komandanlıq İraxiyasında çox yüksək səviyyəli biri bəlkə də ilə Putinin özü hücuma dobro verib. Böyük ehtimalla həmin şəxs hətta bunu etməyi ermənilərə əmr edib. Çox etibarlı mənbələrdən bizə məlumdur ki, raket atışı və ya atışları 8 və ya 9 noyabr 2020-ci ildə baş verib. Məlumdur ki, hərbi əməliyyatların dayandırılması haqqında bəyanat Azərbaycan, Rusiya və Ermənistan tərəfindən 2020-ci ilin noyabrın 9-da axşam saatlarında imzalanıb və 10 noyabr 2020-ci il tarixində qüvvəyə minib. Yəni atış və ya atışlar müharibənin son saatlarında Putin atəşkəsə vasitəçilik etdiyi vaxt baş verib. Bu, belə demək mümkünsə Putinin danışıqları əsas tövbəsi idi. Müəllifin fikrincə, döyüş meydanındakı vəziyyətin qısa təsviri onun motivlərini ortaya qoyur. Azərbaycan ordusu təzəcə cəsarətli və uğurlu qəfil hücuma keçərək erməniləri Xankəndinə baxan strateji əhəmiyyətli Şuşa şəhərindən çıxarmışdı. Əməliyyat Azərbaycan hərbiçilərinə ən qısa zamanda bütün erməni qüvvələrini Qarabağdan sıxışdırıb çıxarmağa imkan verirdi. Yəni, azərbaycanlılar tam qələbəyə cəmi bir addım qalmışdılar. Məhz bu zaman Bakıya atəş açmaq əmri verildi. Əliyev şübhəsiz ki, hər şeyi düzgün anladı və raket atışını Putinin təxminən belə bir mesajı kimi qəbul etdi. Ermənistan qoşunlarının Qarabağdan tamamilə çıxarılması Moskva üçün qırmızı xətti. Təcilat təşkilatından imtina Rusiya tərəfindən böyük eskalasiya səbəb olar və bu eskalasiya paytaxt Bakıda Azərbaycanın mülki obyektlərinə, ölkənin neft-qaz infrastrukturuna hücumlarla nəticələnə bilər. Bu, hətta 2014-cü ildə Ukraynadakı kimi Qarabağdakı atəşkəs xəttinə qəfildən balaca yaşlı adamların görülməsinə səbəb ola bilər. Dorana görə, məhz bu eskalasiya təhdidi Azərbaycan pərəs Putin varlığının yanlışlığından ortaya qoyur. Rusiya prezidenti onun qeyd etdiyi kimi şübhəsiz ki, Paşinyanı cəzalandırmaqdan həzz alırdı, lakin Ermənistan başnazirinə sillə vurmaq onun strateji məqsədi deyildi. Putinin Azərbaycana bir o qədər də sevgisi yox idi. Onun yeganə məqsədi Rusiyanın Bakı ilə İrəvan arasında tarazlacı statusunu saxlamaq idi. O, azərbaycanlıların tam qalib gəlməsinə imkan vermədi, çünki onların tam qələbəsi təkcə münaqişəyə deyil, həm də Rusiyanın Cənubi Qafqazdakı imperiya roluna tam və cənubi əbədlik son qoyardı, deyə Amerikalı siyasi icmalçı vurğuladı. Politolog Elçin Mirzəbəyli Amerika analitikinin dediklərini müsavat nöqtəquma şərh edib. Michael Doran ciddi analitikdir və məqaləsində toxunduğu məqamların əhəmiyyətli hissəsi reallığı əks etdirir. Amma bu reallıqları ortaya çıxarmaq üçün nə məxfi məlumatlara, nə də dərin analitik təhlil ehtiyac yoxdur. Michael Doran'ın yazdıqlarını Azərbaycanda müəyyən siyasi təcrübəsi olan və proseslərə emosional rakursdan yanaşmayan hər kəs bilir. 2020-ci ilin noyabr ayında Azərbaycanda və sosial şəbəkələrin Azərbaycan segmentində yayımlanan, paylaşılan analitik materiallarla kiçik bir araşdırma aparın və dediklərimin həqiqət olduğunu görəcəksiniz. Michael Doran'ın yaşlı adamcıqlarla bağlı təxminlərinə gəldikdə isə bu barədə müharibədən bir ay öncə yazmışdım. 2020-ci il avqustun 29-da yazdığım Yaşlı Adamcıqazlar üçün Yaşlı Işıq adlı yazımda Ermənistanda müdafiə haqqında qanuna əlavə və dəyişikliklərin edilməsinə, hərbi könüllü dəstələrin yaradılması üçün hüquqi bazanın hazırlanmasına diqqət çəkmişdim. Həmin yazdan kiçik bir iqtibasi təqdim etməyin
yerinə düşəcəyi qənaətindəyəm. Ukraynanın Donbas və Luqansk vilayətlərində separatçı hərəkatlara hərbi dəstəyin verilməsi prosesində də könüllü hərbi dəstələrdən istifadə olunmuşdu və hələ də istifadə olunmaqdadır. Ola bilsin ki, Paşinyan hakimiyyəti bu qanun layihəsi vasitəsilə gələcəkdə yaşıl yaxud hər hansı yeni bir rəngdə olan adamcıqazların bu və ya digər əməliyyatlara cəlb edilməsi üçün hüquqi baza hazırlayır və indi də bu qənaətdəyəm ki, yaşıl adamcıqlar döyüş əməliyyatlarının həyata keçirildiyi ərazilərdə noyabrdan daha öncə zühur etməlidirlər və bəlkə də bununla bağlı faktlar olub, çünki müharibənin gedişi ilə bağlı araşdırma aparan xarici hərbi mütəxəssislərin rəyi ondan ibarətdir ki, Ermənistan tərəfindən hazırda rəsmi şəkildə etiraf olunanlardan dəfələrlə çox itki verilib. Hətta Ermənistanın hərbi texnikasının və canlı qüvvəsinin məhv edilməsi ilə bağlı əlçatan olan görüntülərdə belə düşünməyə əsas verir.